Ermənilər işğal olmuş torpaqlarımızda bütün azərbaycanlıları etnik təmizləməyə məruz qoyublar. Onlar işğal altındakı torpaqlarda mədəni irsimizi məhv ediblər. Dağlıq Qarabağda Ermənistanın heç bir tarixi irsi yoxdur. Qafqaz İnfo xəbər verir ki, bunu Prezident İlham Əliyev Münhen Təhlükəsizlik Konferansı çərçivəsində Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı panel müzakirələrdə söyləyib. İlham Əliyev çıxışında Ermənistanın baş naziri Nikol Paşinyanı susturub. Dövlət başçısı bildirib ki, Dağlıq Qarabağ Azərbaycanın tərkib hissəsidir və Azərbaycanın ərazi bütövlüyü bütün beynəlxalq ictimaiyyət tərəfindən tanınır. Ermənistan Azərbaycan ərazisinin 20%-ni işğal edib və işğal olunmuş torpaqlarda mülkü azərbaycanlılara qarşı etnik təmizləmə aparıb. O cümlədən Xocalı soyqırımını törədib. Azərbaycan prezidenti çıxışında bildirib. İlham Əliyev çıxışında bildirib ki, azərbaycanlı məcburi köçkünlər öz torpaqlarına geri qayıtmalıdırlar. Ermənistanın bütün liderləri mövcud status-kvonu müxtəlif yollarla saxlamağa çalışıblar. Azərbaycanlı məcburi köçkünlər öz torpaqlarına geri qayıtmalıdırlar. İşğal olmuş torpaqlardakı silahlı qüvvələrin 80%-dən çoxu Ermənistan əsgərləridir. Onlar hesab edirlər ki, bu torpaqları həmişəlik saxlaya bilərlər. Heç vaxt. Dövlət başçısı deyib ki, biz bu münaqişəni mərhələli şəkildə həll etməliyik. Ərazilərin bir hissəsinin azad edilməsi və məcburi köçkünlərin geri qayıtması Dağlıq Qarabağın statusuna sonra müəyyənləşdirilə bilər. Status məsələsi Azərbaycanın ərazi bütövlüyü ilə qarışdırılmamalıdır. Decided to Karabakh to be a part of Azerbaijan. Münhen Təhlükəsizlik Konferansı çərçivəsində Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı panel müzakirələr baş tutub. Xəbər verdiyimiz kimi, Azərbaycan Prezidenti İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyan arasında keçirilən debatda Nikol Paşinyan çaşıb və doğru fikir səsləndirib. Belə ki, o çıxışında Qafqaz bürosu qərar çıxarmışdı ki, Qarabağ Azərbaycan ərazisidir deyib, dərhal sonra Armeniya sorry deyərək vəziyyətdən çıxmağa çalışıb. Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında fevralın 9-unda keçirilmiş Milli Məclisə seçkilərlə əlaqədar bir neçə seçki dairəsində səsvermə nəticələri ilə bağlı müraciətə baxılıb. Banker.az xəbər verir ki, həmin müraciətin müvafiq dairə seçki komissiyasına göndərilməsi ilə bağlı məsələ müzakirə olunub. Belə ki, iclasda 82 saylı Ağcabədli seçki dairəsi, 94 saylı Bərdə kənd seçki dairəsi, 54 saylı Xaçmaz kənd seçki dairəsi, 106 saylı Tovuz Qazaq Ağstafa seçki dairəsi, 18 saylı Nərmonov Nizami seçki dairəsi, 29 saylı Səbai seçki dairəsi və 72 saylı Yardımlı Masallı seçki dairəsi üzrə müraciətləri araşdırılması üçün müvafiq dairə seçki komissiyalarına göndərilməsi ilə bağlı qərar qəbul edilib. Münhen Təhlükəsizlik Konferansında Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında debat keçirilir. Oxu.az-ın məlumatına görə Nikol Paşinyan debatda absurd və həmişəki ampulasında çıxış edib. O bildirib ki, Xocalı faciəsi güya Azərbaycan tərəfindən həyata keçirilib. Nikol Paşinyan bunu deyərkən Azərbaycanın eks-prezidenti Ayaz Mütəllibovdan stat gətirib. Azərbaycan Prezidenti İlham Əliyev isə ona tutarlı cavab verib. Ölkə başçısı qeyd edib ki, İnternetdə axtarış aparmaqla kimin həqiqəti deməsini müəyyənləşdirmək olar. O bildirib ki, Ayaz Mütəllibov dəfələrlə Xocalı faciəsinin Azərbaycan tərəfindən törədildiyini deməsi ilə bağlı iddiaları təkzib edib. Ölkə başçısı qeyd edib ki, Qarabağ münaqişəsinin həlli üçün Ermənistan dərhal və qeyri-şərtsiz işğal etdiyi Azərbaycan torpaqlarından çıxmalıdır. Əlbəttə ki, mən belə söz deməmişəm. Bu iddia yalandır. Bəli, qeyd etmişdim ki, həmin dövrdə müxalifətin hərəkətləri nəticəsində Azərbaycanda daxili vəziyyət qarışıq idi. Qafqaz İnfo xəbər verir ki, bunu trendi açıqlamasında Azərbaycanın eks-prezidenti Ayaz Mütəllibov deyib. O bildirib ki, nə vaxtsa Xocalı soyqırımını Azərbaycanlıların törətdiyini deməsi ilə bağlı iddialar tamamilə əsassızdır. Ermənistan tərəfi daim bu məsələni müzakirəyə çıxarır. Amma belə bir iddia həm də gülməlidir. Təbii ki, Prezident İlham Əliyev debatda Paşinyana tamamilə doğru cavab verdi. Qeyd edək ki, Münhen Təhlükəsizlik Konferansı çərçivəsində Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı panel müzakirələrində Ermənistan baş naziri Nikol Paşinyan Xocalı soyqırımı ilə bağlı danışarkən Azərbaycanın eks-prezidenti Ayaz Mütəllibova istinad edərək sözü gedən hadisəni
Azərbaycanlıların törətdiyini iddia etsə də, Prezident İlham Əliyev buna qətiyyətlə cavab verərək onun iddialarının əsassız olduğunu bildirmişdi. Bugün Mərkəzi Seçki Komissiyasının önündə saat 15:00-a gözlənilən razılaşdırılmamış aksiya öncəsi Real Partiyasının sədri İlqar Məmmədovun, D18 hərəkatının rəhbəri Ruslan İzzətlinin və bir neçə fəalın polis tərəfindən saxlanılmaları barədə xəbərlər reallığa əks etdirmir. Çünki hazıra qədər paytaxtdakı polis idarələrinə və bölmələrinə heç kəs gətirilməyib. Qafqaz İnfo xəbər verir ki, bunları Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov deyib. Ola bilər, profilaktiki tədbirlər zamanı kimlərsə polis əməkdaşları tərəfindən ərazidən uzaqlaşdırılıblar. Bu da onların saxlanılması anlamına gəlməməlidir. Yeri gəlmişkən xatırladım ki, dünən xəbər verdiyimiz kimi razılaşdırılmamış istənilən aksiyanın baş tutmasına imkan verilməyəcək və qarşısı polis tərəfindən alınacaq, deyə o qeyd edib.